Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın Azərbaycanla sərhəddə təxribatlar törətməsinin əsas məqsədi regiondakı təhlükəsizlik sistemini zədələmək, sülhə təhdid formalaşdırmaq və danışıqlar prosesinə kölgə salmaqdan ibarətdir. Əlbəttə burada xarici qüvvələrin işi də qeyd olunmalıdır. Bu sözləri Müsavat.com-a politoloq İlyas Hüseynov deyib. Politoloq deyib ki, sabah Brüsseldə Prezident İlham Əliyev ilə Ermənistanın başnaziri Nikol Paşinyan, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michelin moderatorluğu ilə növbəti görüşünü keçirəcək. Bu həm də Brüssel formatının yenidən işə başlamasını Cənubi Qafqazda sülh təhlükəsizlik və sabitlik yönündə müzakirələrin keçirməsini ehtiva edir. Digər tərəfdən Avropa Şurası Birliyinin iyunun 1-də Moldavada keçiriləcək görüşündə Fransa Prezidenti Emmanuel Macron və Almanya Kansleri Olaf Scholz da iştirak edəcək. Bu yeni format yeni yanaşmadır. Yeni danışıqlar platformasıdır.